Salam dostlar. Bölüm 35. Qaldığımız yerdən Far Cry 4-ü davam edirik. Sujet xəttinə yaxınlaşmışıq. Nəsə millət yığışıb, silahlar. Nəsə bir təhər görsənir. Bir təhər görsənir. Aha. Deyirəm də, yəni millət yığışıb, konkret millət yığışıb. Silahı götürdük. Okey, gedək görək nə məsələdir. Sujet xətti bizə nə verir? Аджай, мы тебя ждем. Аджай, мы тебя ждем. Все подходят к месту последней битвы. Ага. Мы ударим по крепости Пейгана. Пейгана будет трудно. Ага. Я слышала про Сабала. Как бы то ни было, за Амитой будущее Кирата. Нам пора ехать. Пейган Мино! Все, Пейган Минин, Гасрина, Хиджима, Гедирич. Maşınlarla. Okey. 723 metr var. 723 metrə mən maşından getmək istəmirəm. Nə ilə getmək istəyirəm? Helicopter, vertolyotla. Okey, irəliyək. Qırğın olacaq. Konkret qırğın olacaq, baxın. Görün qırğını necə edəcəm. Aha, Peyğəmbərin qəsrini görürsünüz orada, uzaqdan. Yaxınlaşırıq qəsrə. Bizimkilər aşağıdadır, girərliklər. Aha, qəsri görürsünüz nə böyüklükdədir. Qəşək. Hardan vururlar? Okey. Okey. Ala, ala. Düşdüm. Düşdüm. Ala, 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 ala. Kızılcım. İndi gəlin bura. RPG atırlar oradan. Kim atır? Gəl bura. Ala. Bir dəfə hazır. Ala. Sonra kim atır? Ala. Okey. Haradasınız? Ala. Sonra. Ala. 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 Sonra kim var? Hardan baxır? Qəşək. Всё, приметы zərərçilədik. Qəşək, irəliləmək lazımdır. Okay. Ala. Qəşək. Qəşək. Aha, gözəl. Gəlin arxamda, gəlin, konkret gəlin. Gözəl. Siz də bacaracaqsınız. Qəşək. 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 Aha. Kimdi o oran? Aha, bir dənə onu vurum. Qəşək. Qəşək. Kim? Qapının dalında kimsə var. Okey. Gözəl. Gözəl. Millət arxamdadır, gözəl.
настоящую любовь! На славу короля! Окей. Докуз, да. Иди сюда! Я тебе лицо обглотаю! Паша шмадом. Ворота взорваны! Внутрь! Ворота! Кашаш. Давай, капитан чари, милля, там чари. Алла. Окей. Окей. Давай, Рали. Окей. Алла, алла, алла. Алла. Алла, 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 алла. Sonra kim var? Kim var? Allah Allah Allah. Sonra. Allah. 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 Gel. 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 Sonra. Gel. Allah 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 Allah. Allah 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 Окей. Хардан гаш. Ала. Сонра чим ба? Идём на подмогу. Гелин, гелин, гелин. Окей. Захватил, да чит. Чарю, да чарю. Ага. Чарю, чарю. Ага. Neciydi ölmek? Hoşun geldi. Kaşaş. Kaşaş. Ala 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 ala. Ala. Kaşaş. Каше. Охо. Чура, чура. Каше. Идем на подмогу. Каше. Мы уже идем к вам. Каше. Ha, aşağı əyilmə, aşağı əyiləndə gicdir. Okey. Köşe. Aha. Ola. Okey, öldüm, öldüm, bala öldü. Öldü. Арсенал бежим, лига шеш. Кашеш. Харта здесь есть, сейчас мы районе. Нет, не надо. Окей. Кашеш, Влардо, Люди. Ой, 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 он иди. İrəlilədik, konkret irəlilədik. Peyqəmbərin heykəlini görürsünüz, şərafətli heykəli. Getdik. Möhbəti arsenala götürmək lazımdır. Aha.
противника. Окей, чалю, чалю, чалю. Чал, да чал. Он над нами. Окей, хәлләдем аларда. Чалю, чалю, захват. Окей. Без пощады! А, цух чырак. Пункт связи наш, мы его захватили. Больше враг не сможет призывать подкрепление. Я просто возьму тебя. Окей. Растяйся с потрохами. Чё, чё, чё? Не сломай, подожди. Алла. Они планируют контратаку. Держать крепость. А, бездин, идеально мрагираешь. Ого, пулемет. Пулемет. Погоду. Ого, эйха. Ага. Окей, окей. Окей, детка. Окей, детка. Окей. Окей, детка. Окей. Окей. Окей, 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 окей. Оу, лети. Пожар! Уходите, зараза! Окей. Сора. Окей. Окей. Пошли. Окей. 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 Чалю, чалю. О. Нет, нет. Да шеш. Держать позиции. Куда? Ёхту. Окей. Алла. Кашеч. Алла. Крепость наша. Кашеч. Крепость призимал. Разнесите в клам. Фейга, ну конец. Окей. Свалите ее. Эй, кызылда хейчал кой бездна. Фейга, ну хейчал кетти. Ты что? Ты против моих котов? Ха-ха-ха, гаше. А ты потом мой двойник, теперь это... Прозрачный намек? Мне пришла пора задуматься. Какая, мать твою, статуя? Как так? Из чистого, мать его, золота? Ты знаешь, сколько реликвий пришлось переплавить? А сколько бедолаге Эрику пришлось для нее базировать? Ну да ладно, ужин почти готов. Все. Кажеч. Кюзель, кюзель, кюзель. Я открыл ворота. Еду в сторону дворца. Армия короля контратакует. Прибудем, как только сможем. Я за Пейганом. Bildiğiniz gibi final bölümüdü bu. Neydedik? Krepkus'ta... Yani ev onun evine kesin Krepkus'tandı. Okey. Okey. Bende bir tane plüm yoktu. Aha, deyir bu başından get, deməli bu başından getməliyəm. Final bölmüdür o, bəli, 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 final bölmüdür. Getdik. 500 metr qalıb. Qəşək.
Maşın da sürətli gedir, Conqueror sürətli gedir. Əsəbləşib, maşın da əsəbləşib də. Peyqəmbərin diktatorun zülmünə qarşı Conqueror əsəbləşib. İrəliyək, irəliyək. Neçə metr? 270 metr, gözəl. 250 metr. Aha, hündürdə qalır. 170 metr. 170 metr. İrəliyirik. İrəliyirik. Okey. Solda qaldı, 110 metr. Aa, metrimiz uzanır. Məsəf artır. Başqa yoluna. Aha! 110 metr indi qaldı. Aha, Karlevski Dvorets. Aha. Düşdük. Və Peyqəmbərin evinə giririk. Girdik. Bizə iki, indən deyim biləsiniz. Mən bilən iki seçim yolu verəcək. Öldürmək, sabalı öldürmək, öldürməmək kimi. Bunu da Peyqəmbər elə. Öldürmək və öldürməmək. Biz nə edəcəyik? Bilmirəm, nəmin nə edəcəyik? Peyqəmbər çox zülm edib insanlara qarşı. Ona görə onu nə edəməliyik? Входи. Aha. Прости, что так скромно. Я отослал прислугу домой. Возможно, ты убил их по дороге сюда. Но ага. Сначала вопрос. А. С кем я говорю? С сыном, который хочет развеять прах матери, или с психом, ага, который убил всех, чтобы добраться до меня? Ага. Понимаешь, какая штука? В первом случае я скажу: присаживайся. Давай поужинаем, пообщаемся. Хотя что-то знакомое. В прошлый раз ты сидел тут. Пол тогда подрубал электроды к соскам твоего дружка. Я стоял здесь. И что же я тогда сказал? Да. Aha, ha. Pabudj zdes. Burda o. Poprobuy etogo kraba. Bu qaçağın dadına bax. Heç yerə getmə. Ya skoro vernusy. Mən tezliklə qayıdacağam. Tak. Belə. Если бы ты послушал меня. Əgər sən mənə qulaq asaydın, məni gözləsəydin. Отправились сюда вместе. Biz deyir bura bir yerdə gələcəyik və dilə də konsa. İşləri axıra kimi görəcəyik. Это второй вариант. А вот и бы ikinci variant. Псих, который Слушай, мені кулак асмады. Подобно прочим, мартышкам кидается собственным дерьмом. Мартышка не иди, мим баласы иди. Но знаешь... Ага, билишь сен. Начнем-ка сначала. Баштан баштия. У тебя есть два варианта. Раз, ты варианты var. Убьешь меня. Тоска. Birinci, сен мені öldürəcəksən. İkincisi isə... Мы с тобой... Biz səninlə... Ужинаем. Yemək yedik. А потом... Ve... Отправляемся развеивать прах твоей матери. Сен ананы яна гидеди. Бир йерде сен ананы йерде гидеди. Диди яй. Карар вер. Салам! Öldüm bura. Yox, sənin əhmim gələcəydi. Şey, Bumble kimi səni buraxacaqdım, hə? Xeyr, elə şey yoxdur. Ağıllı ol, beynimi xarab eləmə. Bu da final. Final belə. Belə final. 35-ci bölüm final bölümü idi. Keçdik. Director, back, be, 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 be. Millət, belə eləyək. Final bölümü qutardı. Videonu bəyənməyi unutmayın. Şərhlər yazın. Ən əsası, bütün sosial şəbəkələrdən paylaşın. Videonu share eləyin, paylaşmaq. Və ən əsası, kanala abunə olmağı unutmayın. Sizlərlə birlikdə keçdim. Növbəti yeni oyunda, yeni oyunda iş artıq köhnə oyundur. Burası da özüm yəni. Kanalda yeni olduğum üçün ona görə yenidirəm. Yeni oyunda görüşənə dək. Özünüzə yaxşı baxın. Allah amanında.